Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Masazır qəsəbəsində hazır köç yaşa ən ucuz qiymətə təklif olunan 4 otaqlı həyət ev çəkib sizə göstərirəm. Bura evin mətbəx sahəsidir. Həyətyanı sahəsində də bir maşın sərbəst şəkildə daxil ola bilər. Sonda sizə evin həyətyanı sahəsini də göstərəcəm. Mətbəx mebeli yığılıb gördüyünüz kimi ev və torpaq kupçalıdır. 40-ın 40-a fundament üzərində inşa olunub. Mərtəbənin tamamında da beton kəmər atılıb dəyərli izləyicilər. Belə bir koridor hissəsi mövcuddur. Otaqlar koridor vasitəsilə paylanır. Bura evin sanitar qovşağıdır. Ev cəmi 67 min manatdan təklif olunur. Satışda olan ən ucuz 4 otaqlı evdir hazırda sizə çəkib təqdim etdiyimiz ev. Yəni bundan daha ucuz 4 otaqlı variantı yoxdur. Pəncərələrdən gün işığı rahatlıqla düşə bilir. Belə bir yataq otağı bura növbə üçün, növbəti yataq otağı ailə üçün nəzərdə tutulub. İsidilmə radiator vasitəsilə təchiz olunur. Çox səliqəli formada işlənib. Gözəl işıqlardan, dekorlardan istifadə olunub. Radiator xəttlər gör, çəkilib bütün otaqlara. İndi burada klassik proyektlə inşa olunmuş bir evdir. Sizə burada evin zal hissəsini göstərəcəm. Zaldan əlavə belə bir yataq otağı vardı. Oranı da sizə göstərəcəm. Evimizin zal hissəsi bu qaydadadır. Ev və torpaq kupçalıdır. 67 min manatdan təklif olunur dəyərli izləyicilər. Gözəl formada aboylar, işıqlar seçilib. Tavanda spotlardan istifadə olunub. Masazır qəsəbəsində 6 nömrəli məktəbin yaxınlığı marşrut yolundan 200 metr məsafədədir. Burada isə növbəti belə bir yataq otağı. İndi keçək sizə evin həyətyanı sahəsini göstərim. Olduqca gözəl təmir olunub. Təmirini çox bəyəndim evin. 67 min manatda satışda 4 otaqlı ev yoxdur. 3 otaqlı evlərin qiymətinə təklif olunur bu ev. Evin çöl hissəsini də sizə göstərim. Həyətyanı sahə bu qaydadadır. Baxın dəyərli izləyicilər, bu minarəli ev var. Minarəli evlə arası 200 metrdir. O evin yanından marşrut keçir. Birbaşa metroya hərəkət eləyir. Qaz, su, işığı fasiləsizdir. Mərkəzi kanalizasiya sistemi ərazidə var. Evimizin çöl görünüşü də bu qaydadadır. Bu gün Ramazan bayramıdır. Evin də rəngi yaşıl İslam rəngidir. Bayramınız da mübarək. Yerdən kürsülü evdə ətraflı məlumat üçün əlaqə saxlamağı unutmayın. Kanala abunə olmağı, bildirişləri açmağı unutmayın. Sağ olun, hələlik.